Sumqayıt şəhər 2 sayılı qadın məsləhətxanasında ana olmağa hazırlaşanlar üçün valideynlik məktəbi mövzusunda seminar keçirildi. Tədbiri giriş sözü ilə açan xəstəxananın baş həkimi Zeynəb Süleymanova bildirdi ki, sağlam uşaq yetişdirmək valideyn üçün ən vacib şərtdir. Uşaqların sağlamlığı deyəndə onların həm fiziki, həm də mənəvi sağlamlığı nəzərdə tutulur. Bu baxımdan valideynlərin üzərinə daha çox məsuliyyət düşür və onların hər zaman maariflənməsinə ehtiyacı var. Belə ki, körpənin sağlam böyüməsi, normal tərzdə inkişafı, düşüncə tərzinin formalaşmasında ananın hamiləlik dövrünün mühüm rolu var. Hamiləlik dövründə qadının düşdüyü mühit, övladı ilə davranışı, onu bəsləməsi uşağın sonrakı inkişafında çox böyük önəm kəsb edir. Qeyd olundu ki, bu müddətdə qadın çox həssas olur və ətrafda baş verən hadisələrə hamıdan daha tez təsirlənir. Çıxış edən psixoloq Könül Əhmədova vurğuladı ki, hamiləlik qadın həyatının mühüm mərhələsidir. Bu mərhələni yaşayan hər qadın fizioloji dəyişikliklərə məruz qaldığı kimi psixoloji dəyişikliklərə də uğrayır. Stres bizim gündəlik həyatımızda artıq aidi hal olaraq qarşılaşdığımız bir haldır. Lakin əlimizdən gələni etməliyik ki, hamilə qadına bu halı mümkün qədər yaşatmayaq. Belə olan halda həm hamilə qadın, həm də onun dünyaya gətirdiyi övlad psixoloji və fiziki baxımdan daha sağlam həyat sürəcək. Emosional dəyişikliklər zamanı ətrafın dəstəyi və anlayışı çox əhəmiyyətlidir. Ümumilikdə isə hər bir hamilə qadın daim həkim nəzarətində olmalı və həm özü, həm də körpəsinin sağlamlığı üçün bəzi səylər göstərilməlidir. Sonda mövzu ətrafında diskussiya aparıldı. Bu kurslarda biz hamilələrin müəyyən dövrlərdə, hamiləliyin müəyyən həftələrində bu müəyyən streslərdən qorunmaq üçün hansı sulardan istifadə eləmək və yaxud da onların hamiləliyin gecəyatında hər hansı bir çətinliklə üzləşməməyindən ötürü hamilələrin ailələrində olan hər hansı bir problemin çözülməsinə biz öz tərəfimizdən bir həkim olaraq çalışırıq və bu gələcəkdə doğulacaq uşaqların sağlam olmağından ötürü bütün bu proseslər gedir, bu məşğələlər aparılır. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.